Kərimə dövlətində inşallah yaxın gələcəkdə hakimlə məhkum artıq fərq eləyəcək. Onda biz sizə başa salacağıq. Özü də o insani dəyər formasında müdafiə hərəm nədir? İnsanlıqdan, gözəllikdən insanları o çirkin, mənfur sifətlərdən qurtarmaq nədir? Onda biz başa salacağıq. Amma bunu yadınızda saxlayın. Həm dost, həm düşmən. Allah vədə verib, Allah dostlara vədə verib. Bu hakimiyyət həm Azərbaycanda, həm də bütün yer üzündə qurulacaq. Bütün yer üzündə qurulmamış yəqininiz olsun ki, Azərbaycanda qurulacaq. Çünki bu zuhurun puzzle'inin tamamlanmasının əsas nöqtəsindən biri Azərbaycandır.